Naxçıvan Muxtar Respublikasının gömrüyə əməkdaşları küllü miqdarda narkotik vasitənin Muxtar Respublika ərazisindən transit keçməklə qaçaqmalçılıq yolu ilə aparılmasının qarşısını alıblar. Türkiyə Respublikasının vətəndaşı Cəlal Böyükaslanın idarə etdiyi Volvo markalı yük maşınına rentgen qurğusu vasitəsilə gömrük baxışı zamanı qoşqunun döşəmə hissəsinin təsvirləri əsasında gizli saxlanç yeri müəyyən olunub. Daha sonra gömrükçülər həmin qoşqunun şübhəli hissəsinə fiziki baxış həyata keçirərkən 180 bükümdə qablaşdırılaraq gizlədilib. İmumi çəkisi 93 kilogram olan narkotik vasitə heroin aşkar ediblər. Narkotik yüklü nəqliyyat vasitəsinin Naxçıvan Muxtar Respublikası ərazisindən transit keçməklə İran İslam Respublikasından Türkiyə Respublikasına gedəcəyi müəyyən olub. Faktla bağlı araşdırma aparılır.